İrevan'da mükabilesi için hazırlık başladı. Rusya'nın iştirakı ile. Videoya geçmesine evvel kanalımıza abone olmak ve videoya like atmayı unutmayın. Bu günlerde Ermenistan hükümet aparatında ve xüsusən Xarici İşler Nazirliğinde Xarici İşler Nazirliğinin sülh mükabilesi hazırlanması üzere fəal iş aparılır. Publika AS Telegraf.com'a istinadla haber verir ki, bu barədə İrevan'da nəşr edilən AS qəzetinin Xarici İşler Nazirliğindeki mənbələrə əsaslanaraq hazırlandığı məqalədə bildirilib. Məqalədə qeyd edilir ki, Erməni diplomatik çevrelerden elde ettikleri məlumatı göre Baş Nazir Nikol Paşinin tapşırığı ile Nazirliğin mütəxəssisləri ve bir grup beynəlxalq hüquq mütəxəssisi hökumət aparatı ile birlikte son iş aparı. Bu iş əsasən sülh müqaviləsi ile bağlı prezidentler həmçinin imzalamadan əvvəl mümkün danışıqlar prosesine hazırlaşmaqla əlaqəlidir. Məlumata göre bu grupa göre danışıqlar zamanı Ermənistan tərəfindən konkret hansı təklif və tələblərin irəli sürüləcəyi tərəflər arasında hansı kompromislərin və güzəşlərin həyata keçiriləcəyi ilə bağlı inteqral paketin hazırlanması tapşırılıb. Diplomatik mənbə erməni mediasına deyib ki, bu prosesin Kremlin iştirakı ilə həyata keçirilir və sənədlə bağlı əvvəlcədən razılaşdırılaraq ilk müzakirələr oktyabr ayında başlaya bilər.